Qızlar, məktəbin dalında görüşmüşsünüz heç? İdman zalında. Arxasında. Pis mənada yox, belə yaxşı mənada. Yəni, olub ki, belə paralel cüqqülləşmişsiniz. Və yaxud da tənəfis vaxtı, tez bizdə o vaxtı şey var idi. Paralel 9-9 oxuyurduq. Zəng vurulan kimi zırıng-zırıng. Qızlar cırılırdı düz koridora. O başa, bu başa, o başa, bu başa öz bizi göstərirdi oğlanlara. Düşürdük bufetə 10 qəpiklik çörək var idi, belə kalpasa çörək arası. Ondan, bir dənə də şey, çay qoyurduq qabağımıza, içirdik. Ya da o vaxtı cansu sokları var idi, cansu. İçəndə elə biz zəhər içirdik. Cansu, ondan alırdıq, 10 qəpikdən, ondan içirdik. Sonra çıxırdıq, şaqqılladırdıq tapışqalarımıza, zəhərinin başına. O vaxtı şəmiş o şişə bilər çıxmışdı axı, sarı, yaşıl, qırmızı, matalka. Yadımızdadır, mod idi. Ondan geyinirdi, o başa, o başa, o başa, o başa.